Axşamınız xeyir. Oktyabr ayının 17-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi arabir gücənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağmurlu olacağı gözlənilir. Gecə 14-17, gündüz 21-23 dərəcə isti olacaq. Şərqi Zəngəzurda bəzi yerlərdə havanın bəzi saatlarda yağmurlu olacağı ehtimalı var. Temperatur gecə 5-8, gündüz 9-12 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə gündüz saatlarında bəzi yerlərdə yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 5-8, gündüz 9-12 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Sinoptiklər gecə 10-14, gündüz 15-18 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında gündüz bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə 10-13, gündüz 15-17 dərəcə isti. Dağlarda gecə 5-8, gündüz 9-12 dərəcə isti olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 15-17, gündüz 18-21 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın yağmursuz olacağı gözlənilir. Hərarət gecə 15-18, gündüz 20-23 dərəcə isti. Dağlarda gecə 10-12, gündüz 13-16 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16, gündüz 18-20 dərəcə isti olacaq. Gəncə şəhərində havanın arabir yağmurlu keçəcəyi gözlənilir. Gecə 15, gündüz 18 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Yeni həftədə xoş xəbərlər almaq diləyi ilə sağ olun, salamat qalın.